Azərbaycan Turizm Bürosuna Milli Akreditasiya Mərkəzi tərəfindən bələdçilərin sertifikatlaşdırılması hüququnu verən akreditasiya atestatı təqdim olub. Bununla da Azərbaycanda ilk dəfə turizm bələdçilərinin milli sertifikatlaşdırılması prosesinə start verilib. Respublika üzrə təlim və sertifikasiya prosesi beynəlxalq standartlar əsasında milli akreditasiya sisteminə uyğun olaraq təşkil olunacaq. Turizm bələdçilərinin sertifikatlaşdırma orqanı ölkə üzrə turizm bələdçilərinin təlim və sertifikasiya işini yerinə yetirəcək. Azərbaycan Milli Akreditasiya Mərkəzi tərəfindən turizm bələdçilərinin sertifikatlaşdırma orqanına bu sahədə fəaliyyət göstərmək üçün akreditasiya sənədi verilir. Artıq yeni turizm qanunu hazırlanıb və Milli Məclisin müzakirəsinə təqdim olunub.